14 iyun 2016-cı il. Mən Əli İskəndərov bugün Yardımlının Çəhli bir diyarından. Yardımlı rayonunun Arvana kəndinin Əlvan düzündən bu süjeti sizə təqdim edirəm. Əslində biz burada bir saat əvvəl Savalan zirvəsini ziyarətə gəlmişdik. Bizi də buraya gətirməyə kömək eləyən yurttaşımız Fuad Bədirov. O Bakıda yaşayır, əslən yardımlıdandır, yardımlı kəndindən, yəni yardımlı qəsəbəsində doğulub, gənclik illərindən elə Bakıya, orada da öz yaşam tərzini, kariyerasını qurub, şükür Allaha, amma ürəyi daima doğma yurdu ilə deyinir. Elə bu məqamları, bu laleləri o gördü və məndən xahiş etdi ki, bunların hamısını xahiş edir, kameranı yaddaşına köçürdün, qoy görsünlər ki, yardımlı doğrudan da cənnətdir. Fuadın ağzından, Fuad müəllimin ağzından bu kəlmə. Cənnət görmək istəyən yardımlıya gəlsin. Fuad müəllim sizi xoş gördü. Doğrudan da bu təbiətin, bu laləli fonundan siz ilham aldınız. Məni məcbur etdiniz ki, əslində mən də Sidq ürəkdən yardımlının bu gözəlliklərinin vurğunu kimi böyük lütfkarlıqla bunları kameranın yaddaşına götürürəm, amma istər istəməz siz bunlardan duyğulandınız. Bəli, xoş gəlmişsiniz. Sağ ol. Qardaşımız o kənddən olan qardaşımız da səhər qardaşımız ya. Ədalət, mən sizə məlumat verim ki, Əlvan düzündə bu ərazilər ədalət gilindir. Yəni, xarj edirəm, atanız kimdir? Miriyev Sadatxan deməli, siz də onun oğlusuz ədalət. İndi artıq onlar da ot biçinlə başlayıblər, onlar yorulmasın, qollarıza qüvvət. Allah zəhməti bada verməz, mal heyvanınızı üçün çox bir ruzi bərəkətdir. Mən elə hesab edirəm, Əlvan düzünün otu çox kalorilidir. Çünki Əlvan düzü sözün həqiqi mənasında bu lalələrin diyarıdır. Fuad müəllim, xahiş edirəm, bunları istər istəməz görürüz, bir də göstərməyə çalışın. Bu yerdə də gözəl, bu istər istəməz bir gözəllik adama xoş duyğular bəxş edir. Ona görə mən tövsiyə edərdim, yardımlının gözəlliklərindən fərqi yoxdur. Sən yardımlı ol, yardımda doğulan ol və yaxud Bakıda doğulan ol, Sumqayıta və yaxud əcnəbi olsun, turist olsun, turist kimi yardımlıya gəlin, yardımın turizm potensialından bəhrələnin, xoş duyğuları, ömrünüz üstə bu gözəl hava, bu gözəl təbiət ömrünüz üstə ömür qoyar. İnşallah. Burada yol, yardımlı Dan Arvanaya qədər təxminən 30 kilometr məsafə çox rahatlıqla dövlətimiz tərəfindən asfaltlanmışdır. Çox rahat şəkildə istənilən maşın çox rahat şəkildə bura gəlir. Əvvəllər bu yol çox bərbad vəziyyətdə idi. Haradaysa 2 saat yarıma gəlib kəndə çox çətinliklə o da 4 çarx olan uazlar işləyirdi. Amma indi şükürlər olsun ki, dövlətimiz varlaşır. Bir daha dövlətimizə qüdrət olsun ki, bir daha başqa kəndlərimizə də bu cür rahat, gözəl, müasir tələblər səviyyəsində olan asfalt çəkilsin. Əslində, həqiqətən Fuad müəllim, bu təbiət gözəl duyğular bəxş edir. Biz çalışaq o lalələri, öz gözəlliyini bütünkarcasına göstərməyə çalışaq. Görəsiniz ki, həqiqətən gözəl təqdim edirsiniz müəllim. Bəli, gözəlliyi gözəl də təqdim etmək bizim borcumuzdur. Amma görürsünüz lalələr, bu əslində mən, Fuad müəllim, mən elə hesab eləyirəm ki, buna şairlər bəzən obrazlı deyirlər bu lalələr. Deyirlər ki, bu torpaqda axan şəhid qanındır, təcəssüm etdirir təbiət. Göstərir ki, insana ki, bu torpağı bil, torpağı qədrini bil, torpağı qoru. Torpaq həm sənin səadətindir, torpaq həm sənin vətənindir, sənin yurdundur. Çünki bu lalələr öz təzahüründə şəhid qanı kimi parlaq, şəhid qanı kimi pak, şəhid qanı kimi al qırmızı. Ona görə də bu özü, təbiət özü insana gəl-gəl deyərək diktə edir ki, torpağın üstündə oturan, torpağın üstündə gəzən, bu torpağın qədrini bil. Çünki zaman-zaman bu torpaq qəsibkarlara qarşı mübarizədə şəhid qanı ilə sulanıb, o cümlədən yardımlı əraziləri.
Zaman zaman bu kasıpçılara karşı burada yaşayan babalarımız bir etnos olarak bu torpağı koruyublar. Bu torpağı üstünde cezipler, ekipler, becerebler, koruya koruya biz nesle emanet ediblər. İndi gənc nəslin isə borcu odur ki, bu gözəllikləri yetirən bu torpağı qorusunlar, bu torpağı əmanət olaraq onlar da göz bəbəyi kimi sonraki nəslə davam etdirilməsinə estafeti ötürsünlər. Doğrudan da lalələr bu ətrafa bir gözəllik, bir gözəl duyğular bəxş etməkdədir. Baxın, görün, yardımı doğrudan da Respublikamızın cənnət məkanlarından biridir. Nahaq yerə bayaqları Fuad Bədirov demədi. Dedi ki, xahiş edirəm bu etütləri çəkin, göstərin ki, cənnət görmək istəyən yardımlıya gəlsin. Cənnət görmək istəyən yardımlıya gəlsin.